Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xocalı rayonu ve Kırmızı Bazar istiqamətinde Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin döyüş mövqeleri, uzun müddətli ateş nöqtələri, döyüş vasitələri ve hərbi təyinatlı obyektləri bölmələrimizin sərrast ateşi nəticəsində məhv edilir. İqaz xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb.